mehmanı salamlayıram. Mehman gəldi. Mehman keçən il burdan getmişdi. Sağ ol, sağ ol. Bəy, bir dənə mən. Sən yaxşı ol. Eşq olsun. Mehman, təbrik edirəm səni. Sonuncu dəfə biz elə burada görüşmüşük səninlə. Və burdan da sonra səninlə. Mehman, sənə bu kifayət olsun. Amma son vaxtlarda və azad olunan da bilir, yalnız sorğun çəkmiş azad olunan. Əslən, belə bir şey gözlənilmir. Neysə, təbrik edirəm. Çöldə, bayırda, Allah rəhmət edirsin. Sağ ol, çox sağ ol. Təşəkkür edirəm. İlkin, mən təzəlik, yəni 2-3 saat azal təsmişəm. Düşünürəm ki, hal-hazırdakı məqamda mən müsahibə verməyim düzgün deyil. Çünki 2 ay ərzində mənim nə telefona çıxışım var idi, nə mətbuata çıxışım var idi. Mən ancaq Azərbaycan televiziyalarına baxırdım. Və Azərbaycan televiziyalarını yaxşı bildiyim üçün, yəni nəyə qadir olduqları o səviyyəsini bildiyim üçün, yəni mənim üçün vaxt lazımdır ki, 1-2 gün ərzində, bu 2 ay ərzində nələr baş verib, nələr mənim haqqımda yazılıb, kimlər nə yazıb, onları araşdırıb, analiz eləyim, ondan sonra geniş müsahibə veriləcək. Hal hazırda ki. Sizin aclığınızla bağlı, yəni hökumət bir mənalı şəkildə bildirir ki, aclıq elan etməyibsə. Bu barədə birinci gün mətbuat konfransında açıqlama veriləcək. Çox sağ olun.